Sizler necəsiniz? Bugün sizlerle birlikte bacımı tanıdıram size. Kodak sormadan başlayalım. Bakın, bacımdaki gözellik. Mən bacımdan balaca olduğum için, mənə qayğısı. Bu kadar kaldı. Ama qayğı olur bacım benim. Dostlar, indi bir yerde, yani mesela gəzməyinizə də getmirik, orada mənə davranması. Yani o kadar yaxşı davranır. Ona sataşanda hirsliliyi nə qədər qalxır? Bu kadar qalmış. Bunu tökürəm. Tamam olur. Çünkü mən onu elə sataşıram ki, çox hirslənir. Mənim tərəfimdə durmağı. Yani çok tarafımda durur. Çok sağ olsun. Neyse, yani böyle isteyen de vermeli. Neyse isteyen de vermeli. Tarzını hoşladığım kadar. Yani bacımın tarzını çok hoşlanıyorum. Eynin özümkinde. İkimizin de tarzı güzeldir. Ve son bir şey. Üstüme kışkırmağı. Ve son. Ne diyeceğim? Yazımı çıxardım onu da. Mənə dərs öyrətməyi. Bizə başa düşməyəndə dərs öyrətdi bacım mənə. Hətta boğaz oldu deyək. Paltarım soğub. Mənə dərsi bacım bu qədər öyrətdi. Yəni həqiqətən bacım çox dərs öyrətdir. Və buralar. Çox sağ geldim. Sağ olun dostlar. Videomu beğenmeyi, like atmayı, yorumlara daha nice videolar gelmeyi yazmayı unutmayın dostlar. Sağ olun.